DSNF Himalay Məmişovun İsveçrədə infaq keçirməsinə niyə ört basdırır? Qeyd edək ki, bir neçə səhifədə Dövlət Sosial Müdafiə Fondunun sədri Himalay Məmişovun İsveçrədə səfər dolarkən infaq keçirdiyi ilə bağlı yayılmış məlumatlar paylaşılıb. DSNF-nin yaydığı məlumatda isə Himalay Məmişovun İsveçrədə iş görüşər səfərə getdiyi, lakin ölkəyə qayıtdığı deyilir. Günəsas info isə xəbərin dəqiqliyinə bir daha israr edir. Qeyd edir ki, Himalay Məlişovun vəzifəsini icra edən şəxsə verdiyi imza nümunəsi daha 10 gün uzadılıb. Kimliyindən vəzifəsindən asılı olmayaraq hər bir insanın başına belə bir arzı olunmaz hal ola bilər. Ancaq bunun kəzlədilməsi təəccüb doğurur. Biz Himalaya məlumə təzliklə sağalmasına və işinin başına dönməsinə arzu edirik deyə məlumatda qeyd olunur.